Hər vaxtınız xeyir. Yerin özox ətrafında hərəkəti, yerli vaxt, qurşaq vaxtı. Sual 106. ABCD xəttinin uzunluğunun 12210 km olduğunu bilərək B və C nöqtələri arasında yerli vaxt fərqini tapın. Deməli, B və C arasındakı yerli vaxt fərqini tapmaq üçün 70 dərəcəni biz vuracaq neçəyə? 111-ə. 7770 km ilə. 12210-dan 12210 çıxılsın neçə? Deməli, 7770 km. Xətt çəkirik. 4, 11-dən yenə 4 çıxdı. 11-dən 7 çıxanda 4. 4440 km məsafə var. Deməli, bu yerli vaxt 111-ə bölsək, neçə eləyir? 40 dərəcə. Deməli, B ilə C arasında 40 dərəcə fərq var. Əgər 1 dərəcədə 4 dəqiqədirsə, 40 dərəcə nə qədər eləyir? 160 dəqiqə. 160 dəqiqə eləyir. 160 dəqiqəni deməli, neçə saat eləyəcək? 2 saat 40 dəqiqə. 2 saat 40 dəqiqə eləyir. 160 dəqiqə. 2 saat 40 dəqiqə. Deməli, 106 cavabımızı yoxluyuruq. D variantı düzgün həll olundu. 2 saat 40 dəqiqə. Sual 107. Videoya baxıq, şöyə sıxmamışıq. Devam edin. Bakıda 2 dekabr saat 04:45-dir. Bu zaman 35 dərəcə qərb uzunluğunda hansı gün və saat neçədir? Deməli, Bakı neçənci dərəcədə yerləşir? 107-ci sualı keçid almışıq. 50 dərəcə şərq uzunluğunda. Düzdürmü? 04:45-dir burada saat. Bu zaman isə deyir ki, 35 dərəcə qərb uzunluğunda. 35 dərəcə qərb uzunluğunda. Burada neçə dərəcə fərq var? 85 dərəcə. 1 dərəcə 4 dəqiqədirsə 85 dərəcə. Deməli 5x4 20, 2 yadır. 4x8 32, o da 2 eləyir 340. Deməli burada 340 dəqiqə bərabər eləyəcək. Neçə saat eləyir? 5 saat 40 dəqiqə zaman fərqi var buradan bura. 5 saat 40 dəqiqə. 04:45-lə zamanda deməli geri gəlməliyik. 5:40-dan 04:45-ə çıxsa qalacaq burada 15 dəqiqə. Bir də ki deməli bizdən 15 dəqiqəmiz gedəcək. Bir də 40 dəqiqə. 55 dəqiqə. Deməli 23:60-dan çıxmalıyıq biz neçə? 55 dəqiqə. 23:05. Deməli 23:05 artıq cavablarımızdan birində göründü. Deməli, burada 2 dekabrdırsa, 1 dekabr olacaq. 107-ci cavabımızı yoxluyuruq. B variantı düzgün həll etdik. Deməli, geridə olduğu üçün 5 saat 40 dəqiqəni çıxdıq və cavabı aldıq. Cavabımız da 23:05, 1 dekabr. Sual 108. Wellington şəhərinin yeni xəyalı oxu ətrafında orta fırlanma sürətini hesablayın. Deməli, 1 dərəcə 4 dəqiqədirsə, 4 dəqiqədə nə qədərdir? 85.4. Bəs 60 dəqiqədə. Deməli, bunu eləmək üçün, x-i tapmaq üçün 85.4 vurulsun neçə 60 bölünsün 4. 1281 x bərabərdir 1281 kilometr bölünsün saat. Kilometr bölünsün saat. Deməli, 108-ə cavabımız A bəndi. 1281. Sual 109. Eylervin diaqramını tamamlayan bəndi müəyyən edin. İkinci saat qurşağı, üçüncü saat qurşağı. Orta meridianı 30 dərəcə şərq uzunluğudur. Bu, ikinci saat qurşağına aiddir. Orta meridianı 45 dərəcə şərq uzunluğudur. 3-15-ə vurdun 45. Bu, deməli, üçüncü saat qurşağına aiddir. Azərbaycan daxil olduğu saat qurşağıdır. Üçüncü saat qurşağını yenə deyir. Deməli, 37.5 dərəcə şərq uzunluğu meridianı qonşu saat qurşağı ilə sərhədini təşkil edir. Bu, düzgün fikirdir, deyə olmalıdır. G bəndi, 22.5 dərəcə şərq uzunluğu meridianı qonşu saat qurşağı ilə sərhədini təşkil edir. Sərhəddə uyğun gəlməyəcək bu. 109-da cavabımız D bəndi uyğun fikirdir. Deməli, sərhədləri 37.5-dən keçir. Sual 110.
Sxema əsasən Praqa və Xarkov arasında ən qısa məsafənin 10, deməli 1577,4 kilometr zaman fərqinin isə 88 dəqiqə olduğunu bilərək bu şəhərdən yerləşdiyi paralel çevrəsinin uzunluğunu hesablayın. Deməli, paralel çevrəsinin uzunluğunu hesablamaq üçün baxırıq. Nə var burada? 88 dəqiqə, yəni neçə dərəcədir? 22 dərəcə. 88 dəqiqə 22 dərəcədir. 22 dərəcəndə 1577 tam 14 isə 360 dərəcə bərabər. Deməli, biz buradan x-i tapmaq üçün 360 vurulsun. 1577 tam 14 bölünsün 22. 25.812 x-i tapdıq. 25.812 kilometr. 110-da cavabımız oldu. A bəndi. Düzgün həll üsulu ilə cavabı tapdıq. Sual 111. Aşağıdakı diaqramda eyni meridian üzərində fərqli enişlərdə yerləşən 5 məntəqədə şaquli basdırılmış eyni ölçü dirəklərinin 23 sentyabrda günorta vaxtı kölgələrinin uzunluqları verilmişdir. Buna əsasən hansı məntəqədə yerin öz oxu ətrafında fırlanma sürətinin daha çox olduğunu müəyyən edən kölgənin uzunluqları verilibdir. Deməli, günəş harda zenitdə olur? Ekvator üzərində zenitdədir. Deməli, qalanlarında kölgənin uzunluğu qısalacaq. Ekvatora ən yaxın olanı istəyirdisə əgər buradan, fırlanma sürətinin daha çox olduğunu müəyyən edir. Ekvator ən yaxın olan sürəti böyük olacaq. Deməli, burada 5 daha yaxındır. 111-də cavabımız A bəndi 5. Sual 112. Sxemə əsasən 21 mart tarixində günəş birinci vəziyyətdən ikinci vəziyyətə neçə saata gələr? Deməli, burada 180 dərəcədir. 45, 45, 90. 90 dərəcədir burada. 90 dərəcəndə 1 saatda 15 dərəcədirsə, 90 dərəcəndə 6 saat eləyir. Deməli, cavabımız olmalıdır. 112-də C 6 saat. Bura 90 dərəcədir. Sual 113. Sxemə əsasən A məntəqəsindən deməli 200 dəqiqə irəlidə və 2 saat 40 dəqiqə geridə olan B və C məntəqədən müvafiq olaraq hansı coğrafi uzunluqlarda yerləşir? 200 dəqiqə deməli neçə dərəcədir? 200 dəqiqə 50 dərəcə. Deməli B məntəqəsi 22-nin üstünə 50 gəlsən 72 dərəcə şərq uzunluğu. Sonra deyir ki, 2 saat 40 dəqiqə. 2 saatin eləyir 30 dərəcə, 40 dəqiqən eləyir 10 dərəcə. Deməli, 40 dərəcə fərqimiz var. 40 dərəcədən çıxsaq, qalacaq burada 18 dərəcə qərb uzunluğu. 113-də cavabımız oldu D bəndi. Sual 114. B və C nöqtələri arasında yerli vaxt fərqinin 3 saat olduğunu bilərək ABCD xəttinin uzunluğunu tapın. B və C arasında deməli neçə saatdır? 45 dərəcə zaman fərqi var burada. 3 saatin 45 dərəcədir. Ümumi xəttin uzunluğunu seçsək 25-in üstünə gəlir 30, 30 dərəcənin üstünə gəlir 45-i 75 dərəcə. 75 dərəcəni vururuq burada 111-ə. Cavabımız neçə eləyir? Kalkulyatorla vururuq. 75 vurulsun 111. 8.325 yazaq bura. Kilometr. Deməli 114-də cavabımız B bəndi. Sual 115. B və C nöqtələri arasında yerli vaxt fərqinin 5 saat 20 dəqiqə olduğunu bilərək ABCD xəttinin uzunluğunu tapın. Deməli 5 saatin 5-ə 15-ə 75 dərəcə üstünə gələcək 20 dəqiqənin 5 dərəcə eləyir. 80 dərəcə fərq var. Burada 80 dərəcə fərq varsa ABCD xəttin ümumi uzunluğunu istəyir. 80 üstə gəlinsin. 50, 130 dərəcə eləyir. 130 dərəcəni vurmalıyıq neçəyə? 111-ə bərabərdir. Vurulsun 130 dərəcə. 14.430 cavabımız elədir. 14.430 kilometr. Deməli 115-də cavabımız oldu Y bəndi.
Sual 116. Yer kürəsi öz oxu ətrafında 1 saatdə neçə dərəcə dönsəydi? 180 dərəcə meridian xətti 10-cu saat quruşağının orta meridianı olardı. Deməli, 10 saata 180 dərəcə dönürsə, 1 saatda neçə dərəcə dönməlidir? 1 saatda da x. Deməli, x də bərabərdir 18 dərəcə dönməlidir. 116 cavabımız oldu, B bəndi. Sual 117. Yer kürəsi öz oxu ətrafında 1 saatdə neçə dərəcə dönsəydi? 180 dərəcə meridian xətti 8-ci saat quruşağının orta meridianı olardı. Deməli, 8 saata 180 dərəcə dönüb, 1 saata bilmirik. Deməli, 180-i böləcəyik biz burada neçəyə? 8-də. 180 bölünsün 8. 22 tam 10.5. X bərabərdir. 22 tam 10.5-ə. Deməli, baxırıq. 117-də cavabımız C bəndi. Sual 118. Aşağıdakı ölkələrdən hansında saat digər 4 ölkədən fərqlidir? Yəni, digər ölkələrdən ona görə fərqləndirir ki, 118-də. Deməli, daha az saat quruşağında yerləşir. İspaniya daha çox saat quruşağında yerləşir. İtaliya daha çoxdur. İsveç olmaz. Almanya olmayacaq. Yunanistan isə daha az saat quruşağında yerləşir. 118-də cavabımız Y bəndi. Sonra 119. Elervin diaqramını tamamlamayan bəndi müəyyən edin. 12 və 24-cü saat quruşağı bütün yarımkürələrdə yerləşir. Deməli, bu düzgün fikirdir. Qərb sərhədi ilə şərq sərhədi arasında 15 dərəcə fərq var. Düzgün fikirdir. Deməli, orta meydan ilə Bakıçayın yerləşdiyi meydan arasında yerli vaxt fərqi 3 saat 20 dəqiqə təşkil edir. Deməli, Bakı yerləşəcək 50-də. Buradan 3 saat ilə 45 dərəcə, 50 dərəcə. Deməli, C ümumiyyətcə səhvdir. Bütün yarımkürələrdə yerləşir düzdür. Qərb sərhədi ilə şərq sərhədi arasında 15 dərəcə fərq düzdür. Şimal buzlu okeanında yerləşir düzgün fikirdir. Avrasiya materiki yerləşir. Deməli, 0-cı dərəcədə keçir, 180 dərəcədə keçir. Ona görə bu da düzdür. C bəndi qaldı. 119-da cavabımız C. 120. Elervin diaqramını tamamlayan bəndi müəyyən edin. Burada nə deyir? London şəhəri yerləşir. Səhv fikirdir. London şəhəri ancaq 24-cü saat quruşağına uyğun gəlir. Qərb sərhədi ilə şərq sərhədi arasında 60 dərəcəyə fərq ola bilməz. 15 dərəcə olmalıdır. Orta meridianı ilə Bakıçayın yerləşdiyi meridian arasında yerli vaxt 3 saat 20 dəqiqə hesablat 50 dərəcə eləyir. O da ancaq 24-cü saat quruşağına düşər. Sonra keçək. Atlantik və Şimal buzlu okeanlar yerləşir. 120-də Atlantik uyğun gəlməyəcək. Şimal buzlu yerləşər ərkisində. Sonra Avrasiya materiki yerləşir. Bu düzgün fikirdir. 120-də cavabımız Y bəndi. Deməli, 12-ci saat quruşağı həm də sakit okeana düşür. Yəni, Atlantika düşməyəcək. 120-də cavabımız Y bəndi. Sual 121. 22 dekabrda Bakıda gecənin uzunluğu nə qədərdir? Deməli, gecənin uzunluğu ən çox olan 14 saat 43 dəqiqə. 120-də cavabımız D bəndi. 122. A nöqtəsində hərəkətə başlayan birinci təyyarə şərq istiqamətinə 3843 km uçaraq B nöqtəsinə çatmışdır. C nöqtəsinin 6-cı saat quruşağının deməli, orta meridianına yerləşdiyini nəzərə alaraq bu nöqtədən qərb istiqamətində hərəkətə başlayan ikinci təyyarənin çatdığı D nöqtəsinin yerləşdiyi saat quruşağını müəyyən edin. Deməli, C nöqtəsi deyir ki, 6-cı saat quruşağının orta 6-15-ə 90 dərəcədə yerləşir. 90 şərq uzunluğundadır. Birinci təyyarə başlayaraq gəlmişdir. 3800 baxaq görə bilir. 3843 bölünsün 85 tam 10.4. Deməli, 45 dərəcə hərəkət edilibdir. İkinci təyyarə çatdığı D nöqtəsinin yerləşdiyi saat quruşağını müəyyən edin.
90 dərəcədən 45 çıxsan qalacaq 45. 45 dərəcəyə çatıb. Deməli, bu istiqamətdə olacaq 45. 45 dərəcəndə neçənci saat qurşağıdır? 3-cü saat qurşağı. Deməli, 122-də cavabımız oldu A bəndi. Sual 123. Hansı coğrafi uzunluq ilə 180 dərəcə meridian xətti arasında yerli vaxt fərqi 1 saatdan çoxdur? Deməli, 1 saatdan çox olması üçün 172 tam 10'da 5, 172 tam 10'da 5. Qərb və şərq. Biri şərq, biri də qərb. Deməli, baxırıq burada 172 tam 10'da 5'dən aşağı olanlar. Deməli, A, D burada azdır. Sonra. Bir saatdan çoxdur. 15 dərəcədə burada. Deməli, bizdə kənar xəttlər istəmir. Bir saatdan çox olması üçün 20 dərəcə fərq olmasını istəyir. Yox, 15 dərəcə fərq olmasını istəyir. Deməli, burada 5, 5. Bunları silək. 15 dərəcə fərqə baxırıq. Burada 5 dərəcə, 5 dərəcə, 10 dərəcə. Sonra. Burada da 10 dərəcədir. Burada isə artıq 20 dərəcədir. Yəni 15-dən çoxdur. 1 saatdən çox olmanı istəyir. 123-də cavabımız oldu. Y bəndi. Sual 124. 23 sentyabr tarixində günorta vaxtı A nöqtəsində şaqılı bastırılmış dirəyin kölgəsinin uzunluğu 0 metrdir. Deməli, bu ekvator üzərindədir. Ekvator üzərində A nöqtəsidir. Həmin anda Cape Town şəhərində 34 dərəcə cənub enliyində yerli vaxtla saat 6 olarsa, 34 dərəcə cənub enliyində. Yazaq bura 34 dərəcə cənub enliyində saat 6 olarsa, A nöqtəsi Cape Town şəhərindən hansı istiqamətdə yerləşir? Deməli, A məntəqəsində 12:00-dır. Deməli, A məntəqəsində burada gün ortadır. Burada hələ səhər çıxmayıbdır. 6:00-dır. Deməli, 6 olarsa A nöqtəsinin Cape Town şəhərindən hansı istiqamətdə yerləşdiyini tapın. Deməli, şimal, şərq istiqaməti olacaq. 124-də cavabımız A bəndi. Şimal, şərq istiqaməti. Dəqiqliyinə hesabladı. Sual 125. Yer kürəsi öz oxu ətrafında 1 saat ərzində neçə dərəcə dönsəkdir, 30 dərəcə şərq uzunluğu 1-ci saat qurşağının şərq sərhədini təşkil edərdi. Deməli, şərq sərhədini təşkil edərdi. Deməli, 1-ci, 2-ci saat qurşaqlarını topladıq. 3, 3, 2-yə bölünür. 1 tam 10-da 5, 1 tam 10-da 5 saatda 30 dərəcə hərəkət edir. 1 saatda x-dir. Deməli, 30-u 1 tam 10-da 5-ə böldü, 20 elədi. Yəni, 20 dərəcə. 125-də cavabımız A bəndi. Sual 126. Yer kürəsi öz oxu ətrafında 1 saat ərzində neçə dərəcə dönsəkdir, 10 dərəcə şərq uzunluğu və 10 dərəcə qərb uzunluğu meridianları 0-cı saat qurşağının sərhədlərini təşkil edərdi. Deməli, 10, 0, sərhədlərinə baxırıq, 10. 10 dərəcədən keçirsə, 2 mislidə 20 eləyir bunun. 20 dərəcədən keçməlidir. 126-da cavabımız elədi, D bəndi. Sual 126. Sual 126-da cavabımız elədi, D bəndi. Sual 127. 126 dərəcə şərq uzunluğu 10 və 11-ci saat qurşaqlarının sərhədlərini təşkil edirsə, 27 dərəcə qərb uzunluğu hansı saat qurşağında yerləşir? Deməli, 10, 126, 11 toplayanda eləyəcək. 21, 22-yə böldü. 10 tam 10-da 5 saatdə 126.5 dərəcə. Deməli, 126 dərəcənin 10 tam 10-da 5 saatdirsə, 1 saatdən nə qədər dönər? Deməli, 126 bölünsün. 10 tam 10-da 5. Deməli, 1 saata 12 dərəcə hərəkət eləyirsə,
27 dərəcəni bölsək biz 12-yə eləyəcək neçə? 2, 24, 3. 6-dan da kiçik bir rəqəm alındı. İkinci saat qurşağıdır. Bunu tapdıq. Bəs neçə saat qurşağı var yer kürəsində? 360-da bilinmir. Bunu pozaq. X-dir. Deməli, 12 dərəcədə də 1 saatdir. Deməli, 20 saat, yox, 30 saat qurşağımız var. 30 saat qurşağından 2 çıxsan neçə eləyəcək? 30-dan 2 çıxsan eləyəcək 18, 28. 28 saat qurşağı. Bunu da hesabladıq. 127-ci sualda cavabımı səhv gəlibdir, A bəndi gəlibdir. Ona görə də mən hesablayanda, yəni B aldım, 28-ci saat qurşağı. Sual 128. Odlu torpaq adasının aşağıdakı xüsusiyyətlərindən hansı bu ərazinin yalnız cənab mülayim işıqlanma qurşağında yerləşməsi ilə bağlıdır? Video bax, qeyd olunur. Deməli, cisimlərin kölgəsi günorta vaxtı yalnız cənab istiqamətindən düşür. Yalnız, deməli, bu ayət 128-də. Sonra günəşin zəifdə olma prosesi müşahidə olunmur. Bunun adiyyatı yoxdur. Cənubda yerləşməsi ilə. Gecə və gündüzün adi növbələşməsi pozulur. Buna aid xüsusiyyət deyil. 19 və 20-ci saat qurşaqlarında yerləşir. Adiyyat yoxdur. İl ərzində günəş olan üfüqü səth üzərində günorta vaxtı maksimum və minimum düşmə uzaqları 47 dərəcədir. Uzaqları fərqi 47 dərəcədir. Bunun adiyyatı yoxdur. Yəni, cənub mülayim işıqlanma qurşağında yalnız ola bilər. Cənub istiqamətdən kölgənin düşməsi. Sual 129. Şimal yarımkürəsində yerləşən Kan məntəqəsindən günəş şüaları günorta vaxtı il ərzində minimum düşmə uzağı 36.5-dir. Bu məntəqədə günəş Bakı şəhərindən 80 dəqiqə gec çıxır. Kan məntəqəsinin coğrafi koordinatlarını müəyyən edin. 80 dəqiqə deməli neçə dərəcədir? 20 dərəcə. Düzdür. 20 dərəcə vaxt fərqi ilə çıxır. O zaman gec çıxır. 30 dərəcə şərq uzunluğuna yerləşilməlidir. Burada nə istəyir bizdən? 90 çıxılsın. Minimum düşmə uzağını istəyir. X məntəqəni bilmirik. Şimal yarımkürəsində yerləşir. Minimum düşmə deyirsə, toxuyuruq. 23.5 üstə gəl. 36.5. Deməli, burada neçə eləyəcək? 90-dan 36.5-i çıxar. 53.5. Deməli, burada topladığımız üçün x bərabərdir 30 dərəcə. 30 dərəcə şimal eynində məntəqə yerləşir. 129-da cavabımız oldu. D bəndi. Sual 130. Elervin diaqramına əsasən uyğunluğu müəyyən edin. 3-cü saat qurşağı, 1-ci saat qurşağı. Deməli, baxaq görə, şərq yarımkürəsində yerləşir, üstə hər ikisi. Orta meridian London şəhərindən keçir. Heç biri B, heç birinə aid adiyyatı yoxdur. Orta meridian London şəhərindən keçir. Deməli, qaldığımız yerdən davam edirik. Orta meridianı London şəhərindən keçir. Birinci saat qurşağını yox, o sıfırıncı saat qurşağıdır. B heç birində olmalı deyil əslində. B uyğun olmadığı üçün də bunlar çıxanda 1-ə C, 2-yə D, 3-ə A. 130-da cavab səhv etdi. 130-un cavabı A bəndi olmalıdır. Sual 131. 50 dərəcəyə paralel üzrə yerin özü ətrafında fırlanma sürəti 1075 tam 10.5 km saat olarsa, bu paralelin 1 dərəcə qövsünün uzunluğunu hesablayın. Deməli, 60 dəqiqədə 1075 tam 10.5 km isə, o zaman 4 dəqiqədə, yəni 1 dərəcədən nə qədər hərəkət eləyər? 1075 tam 10.5 vurulsun neçə 4, bölünsün 60. 71 tam x də bərabərdir, 71 tam 10.7 km. Qövsün uzunluğu
1 dərəcə Gaussun uzunluğunu hesabladıq. Cavab da oldu 131-də A bəndi. Sual 132. 30 dərəcə qərb uzunluğu 16 və 17-ci saat qurşaqlarının sərhədini təşkil edərsə, Bakı şəhərinin yerləşdiyi meridian hansı saat qurşağında hansı saat qurşaqlarının sərhədini təşkil edir? Deməli burada 16 var. 16 veribdir. 30 dərəcə qərb uzunluğu, bir də 17. Toplayırıq 16 ilə 17-ni neçə edəcək? 33. 33-ü böldük 2-yə, 16 tam 10.5. Burada karandaşla da yazmışam, düşübdür. 16 tam 10.5. 30 dərəcə qərb uzunluğu olduğu üçün 360-dan çıxırıq, 330 dərəcə hərəkət edib. Deməli, 16 tam 10.5 dərəcə 330-dursa, bizdən nə istəyirdi buradan? 1 saatda nə qədər hərəkət edir? Deməli, 330 bölünsün 16 tam 10.5. 1 saatda 20 dərəcə hərəkət edir. Deməli, Bakı şəhərinin yerləşdiyi meridian hansı saat qurşaqlarının sərhədini təşkil edir? Bakı 45-də yerləşir. Belə hesablayacaq. Deməli, 0-dan başlayırıq. 20, 40, 60. 10 dərəcədən bir də sərhədlər. Bakı 50-də yerləşdiyi üçün 1, 2, 3. 2-ci və 3-cü. 2 və 3. Sərhədlərini təşkil edir. 132-də cavabımız oldu B bəndi. Sual 133. Eylervin diaqramının köməyi ilə uyğun saat qurşaqlarını müəyyən edin. Yoxlayaq görək hansıdır. Qonşu saat qurşağı ilə sərhəddə 37 tam 15 dərəcəli meridian xətti üzrə keçir. Bu hansına aid olar? 2-yə. Deməli, ikinci saat qurşağı olmalıdır. Deməli, burada qonşu saat qurşağı ilə sərhəddə 37 tam 15 dərəcəli meridian xətti üzrə keçir. Bu hər ikisinə aid olacaq anı veribdir. Deməli, İkinci və üçüncü saat qurşaqlarıdır. Azərbaycan Respublikasının ərazi yerləşir üçüncü saat qurşağı. Orta meridian 30 dərəcə şərq uzunluğudur. İkinci saat qurşağı coğrafi uzunluğu 24 dərəcə şərq uzunluğu olan Afina şəhəri yerləşir. Deməli, burada da 15-in ikinci saat qurşağı olduğu üçün yerləşəcək. Deməli, 1-ə olacaq ikinci saat qurşağı 2. 2-yə də olacaq üçüncü saat qurşağı 3. 1-ə 1, 2-yə 3. 133-də cavabımız oldu. C bəndi. Sual neçədir? 134. Eylervin diaqramı köməyi ilə uyğun saat qurşaqlarını müəyyən edin. Birinci saat qurşağı, sıfırıncı saat qurşağı. Qonşu saat qurşağı ilə sərhəddə 7 tam 15 dərəcə şərq uzunluğundan keçir. London şəhəri yerləşir. Orta meridianı 15 dərəcə şərq uzunluğudur. 1-əsi, London şəhəri hardan keçir? 2-dədir. Sərhədləri də 7.5-dən keçir A. 1-əsi, 2-yə B, 3-ə A. 134-də cavabımız oldu D bəndi. Sual 135. Əgər iki məntəqə arasında yerli vaxt fərqi 80 dəqiqə olarsa, bu məntəqələr hansı coğrafi uzunluqda yerləşə bilməz? Deməli, burada 80 dəqiqə nə edir? 20 dərəcə. Burada 20 dərəcədir. 5, deməli 15-in, bura 5-ə, 20 dərəcə. Burada deməli D də çox azdır. C də 20 dərəcədir. E də 20 dərəcə. Burada isə 8, deməli, toplasaq bunu 70, deməli, 80 dərəcə edir, olmaz. Deməli, 135-də cavabımız D. Sual 136. Günəş 20 dərəcə qərb uzunluğu ilə ekvator xəttinin kəsişmə nöqtəsində zenitdədir. 25 dərəcə qərb uzunluğu ilə ekvator xəttinin kəsişməsində zenitdədir. Bu zaman ekvator çevrəsi ilə aşağıda verilmiş meridianlardan hansının deməli kəsişmə nöqtəsi şaqili basdırmış cismin uzunluğu onun kölgəsinin uzunluğuna bərabər olar. Deməli, bu zaman ekvator çevrəsi ilə aşağıda verilmiş meridianlardan hansıların
çəkişmə nöqtəsindən şaqlı basdırılmış cismin uzunluğu onun kölgəsinin uzunluğuna bərabər olar. Mən burada saat 12-dir. 90 dərəcə ilə düşür. Deməli, 45 dərəcə ilə düşməlidir. Ona görə də bura 90 dərəcə ilə düşürsə, 45 dərəcə zaman 3 saat. 3 saatin də neçə dərəcə eləyir? Deməli, nə eləməliyik burada? Saat 12-dir, 3 saat sonra 45 dərəcə ilə düşəcək bura. 3 saatdə 45 dərəcə gedər, bura 90 dərəcə ilə düşür. Bura 90 düşürsə, digər nöqtədə 45 düşür. Deməli, 3 saat 45 dərəcə düşür. Ona görə də coğrafi uzunluğu tapmaq üçün 45-in, 45. 25-in üstündə 45, yəni 70 dərəcə qərb uzunluğu. Digər nöqtəni tapmaq üçün 25-dən 45 deməli gəlsək, bura 0 edəcək, 0-dan da keçəndə 20 dərəcə şərq uzunluğu. Bura 90 düşürsə, digər tərəfləri 45-in 45-ə düşəcək. Yəni 45 dərəcə ilə düşəndə cismin öz hündürlüyünə bərabər olur kölgəsi. Ona görə 136 cavabımız oldu. B bəndi. Sual 137. C qrup test tapışıqları 137-ci sual. 7-ci saat quşağının orta meridiyanına aid olan xüsusiyyətlər. 105 dərəcə qərb uzunluğuna uyğun gəlir, səhv fikir. Ekvator xəttindən paraleldir, səhv fikir. 21 mart üzərində yerləşən bütün məntəqədə yerli vaxt eynidir. Deməli, 137-də cavabımız olacaq. Bütün məntəqələr yerli vaxt eyni düzdür, üç götürdü. Ən qısa meridiyandır, səhv fikirdir. 105 dərəcə şərq uzunluğu uyğun gəlir. Bakı şəhəri ilə arasında yerli vaxt fərqi 3 saat 40 dəqiqədir. 105 ilə 55 dərəcədir. 55 dərəcəni vursaq 4-ə 220. Deməli, 3 saat 40 dəqiqə düzgün fikirdir. Deməli, 137-də cavabımız oldu. Y bəndi. Sual 138. 6-cı saat quşağının orta meridiyanına aid olan xüsusiyyətləri seçin. 6-cı saat quşağı qərbdə yerləşməz. Ekvator xəttindən paraleldir, səhvdir. Üzərində yerləşən bütün məntəqələrdə yerli vaxt eynidir. Yerli vaxt eynidir bu düzgün fikirdir. Ən qısa meridiyanı səhvdir. 90 dərəcə şərq uzunluğuna uyğun gəlir. Düzgün fikirdir. Bakı şəhəri arasında yerli vaxt fərqi 2 saat 40 dəqiqədir. Deməli, 40 dərəcən 160 dəqiqə eləyir. 160 dəqiqəndə 2 saat 40 dəqiqə fərq eləyir. 6 da düzdür. 3, 5, 6. 138-də cavabımız elədi. Y bəndi. Sual 139. Bakıda 28 yanvar saat 5:30 olarsa, ondan 120 dərəcə qərbdə yerləşən məntəqədə hansı gün və saat neçə olar? 120 dərəcən deməli 1 dərəcən 4 dəqiqədir. 120 dərəcən də eləyir. Neçə saat? 8 saat eləyir. 8 saat fərq var. Deməli, qərbdədirsə 5:30-dan 8 saat çıxdıq. Qaldı necə? 2:30. 24-dən də 2:30 çıxsan 23:60-dan yəni çıxsan 2:30-u nə qədər eləyir? 21:30. 21:30-da baxın, hansı variantda var. Deməli, saatımız olacaq 21:30. Buradan da geriyə keçdiyimiz üçün bir gün artıq geridədir. Ona görə də 28 yox, 27 yanvar olacaq. Çünki bir gün artıq geriyə getdik. Cavabımız oldu. Cəvəndi 27 yanvar saat 21:30-dur. Sual 140. Yer kürəsi öz oxu ətrafında 1 saatda neçə dərəcə dönsəkdir? Bakı şəhərinin yerləşdiyi meridian xətti 2-ci və 3-cü saat quşaqlarının sərhəddi olardı. Deməli, Bakı neçədə yerləşir? 50 dərəcə şərq uzunluğunda yerləşir. 2-ci və 3-cü saat quşaqların orta 2-3-5, 2,5 saatə 50 dərəcə. Deməli, 1 saatda bilmirik neçə dərəcədir, 2,5 saatda isə 50 dərəcədir. Deməli, 50-ni də bölədiyi neçəyə 2,5-ə cavabımız olmalıdır 20. 140-da cavabımız B bəndi 20.
Çünki 2,5-i 20 olsaq 50 eləyir. Sual 141. Bakı ilə eyni paralel üzərində yerləşən şəhərlər üçün fərqli və oxşar cəhətlərə eləyir Venn diaqramının köməyi ilə müəyyən edin. Deməli, 141 uzun sualdır. Ona görə ekranı fırlatmaq lazım ola bilər. Amma kitabdan açsam daha yaxşı olar. 141-ci sualı. Deməli, sual 141, kitabdan baxırıq. Deməli, 40 gün dövründə günorta vaxtı günəş şüaları 26,5 dərəcə bucaq altında düşür. Deməli, bu hamısına aiddir, 5-ə uyğun gələcək. Ona görə də 5-ə gəlməlidir, nə? A bəndi. Sonra, nə deyil? Aid olduğu ölkə Azərbaycan ilə həmsərhəd deyil. B variantdan baxırıq. Pekin və Madrid həmsərhəd deyil. 2-yə B. Sonra yerli vaxt, başın yerli vaxtından geridir. S-də nə deyil? Madrid və Ankara geridir. 6-yə S. Sonra qərb yarım kürəsində yerləşir. D-yə baxaq. Deməli, 3-ə uyğundur. Madrid qərb yarım kürəsindədir. D-ni yazdıq. Sonra gəlir. Bakıdan 90 dərəcə azimutda yerləşir. 1-ə Y, Pekin şəhəridir. Bakı ilə arasında daha az qurşaq vaxt fərqi var. 7-yə baxırıq, Ankara. Düzgündür. 7 dəfə idi. Sonra Asiya qitəsində yerləşir. Deməli, C-yə baxırıq, hansına uyğun gəlir. 4-C-dir. Pekin və Ankara. 4-dəki C. Məzamız oldu A bəndi. 141-də cavab A bəndi. Sual 142. Uyğunluğu müəyyən edin. 23, 24 və 2-ci saat qurşaqları verilibdir. Deməli, 23-dən çıxdıq. 24-dən 23 çıxandı. 1-1-i də vurduq 15-ə. 15 dərəcə qərb uzunluğu. O deyil, əhatə edir hansı uzunluqları 22,5 ilə 7,5 qərb uzunluğunu əhatə edir. Bu birinci. Sonra ikinciyə aid olmalı 24. 24 də 7,5 ilə 7,5 əhatə edir. Sonra gəlir hansı? İkinci saat qurşağı da əhatə edəcək. Deməli, 30 dərəcədir 22,5 ilə şərq uzunluğu. 37,5-ə qədər. Deməli, 6 dərəcə şərq uzunluğu deyirsə, gəlməlidir hansına? 1, bu 2-dir, bu da 3-dür. Deməli, 2-yə A gəlməlidir, tapdıq. 24 dərəcə şərq uzunluğu. 24 dərəcə şərq uzunluğu gəlir 3-ə B, 2-yə A. 2-yə A olmalıdır. 3-ə hazırdır. 3-ə B olmalıdır. Bu da uyğun deyil. Sonra gəlir 3 dərəcə qərb uzunluğu. 2-yə C olmalıdır. 2-yə A, C. Sonra gəlir hansı? 142. 11 dərəcə qərb uzunluğu. 11 dərəcə qərb uzunluğu üçün də baxırıq. Deməli, 15 dərəcə qərb uzunluğu 7,5 düzdür. Artıq bu da uyğun gəldi. 142-də cavabımız oldu C bəndi. Sual 143. A məntəqəsi 4-cü saat qurşağın orta meridianına 23 dərəcə şərqdə B məntəqəsi isə A məntəqəsindən qərbdə 170 dəqiqə vaxt fərqində yerləşir. A və B məntəqədən yerləşdiyi müvafiq saat qurşaqlarını təyin edin. Deməli, A məntəqəsi 4-cü saat qurşağının orta meridiana 23 dərəcə şərqdə. 4-cü saat qurşağı 60 şərq uzunluğudur. 23 dərəcə şərqdə deyirsə, yəni 83 dərəcə şərq uzunluğunda yerləşir. B məntəqəsi isə, burada oldu A məntəqəsi. Deyir, B məntəqəsi isə A məntəqəsindən qərbdə 172 dəqiqə vaxt fərqində yerləşir.
Yəni 171 dərəcədə 4 dəqiqə, 172 dəqiqəni tapmaq üçün 172 bölsə 4, 12 də 42 dərəcə fərq edir. 42 yox, 43 dərəcə fərq edir. 43 dərəcəni çıxsaq, burada 40 dərəcə eləyəcək. Bu zaman deyir ki, bunların yerləşdiyi saat qurşaqlarını tapın. 40-ı 15-ə bölsək, məsələn, saat qurşağına 2, 3-cü saat qurşağına düşür. 3-cü saat qurşağı. 83 dərəcədə neçə dərəcə? Onu da 15-ə bölək. 5, 75, 8, 6. Bu da 6-ya düşür. Yəni 143-də cavabımız oldu A bəndi. Sual 144. 21 martda 10 dərəcə şərq uzunluğunda yerləşən Hamburq şəhərinin günəşin üfüq üzərində vəziyyətinin əsasını 80 dərəcə qərb uzunluğunda yerləşən Pittsburgh şəhərində günəşin üfüq üzərində vəziyyətini müəyyən edin. Deməli 90 dərəcə var burada. 90 dərəcə fərq var. Deməli burada 90 dərəcə vaxt fərqi varsa, bura 10 dərəcə şərq uzunluğunda yerləşirsə, burada 90 dərəcə qərb uzunluğudur. 80 dərəcə qərb uzunluğunda yerləşən Pittsburgh şəhərində nə olacaq? Deməli, burada 6 saat zaman fərqi var. Deməli, 6 saat fərq varsa, burada saat 12-dir. Orada olacaq saat neçə? Deməli, hələ orada günəş çıxmayıbdır. Orada 6.00-dir, yəni şərqdədir və günəş hələ də çıxmayıb. Deməli, 144-də cavabımız C olmalıdır. Günəş hələ çıxmayıb. C-də deməli, burada hələ 6.00-dir. Sual 145. Vaxt fərqləri eyni olan məntəqələr arasında məsafə hansı coğrafi enişdə daha kiçik olar, daha şimalda yerləşən? Baxırıq ki, 80 dərəcə şimal enliyidir. 145-də cavabımız D bəndi. Sual 146. 160 dərəcə şərq uzunluğunda yerləşən A məntəqəsində 21 mart saat 14.00 olarsa, 150 dərəcə qərb uzunluğunda yerləşən B məntəqəsində bu vaxt hansı gün və saat neçə olar? Deməli, 160 dərəcə neçə dərəcə fərq var? 10, 20, diğərində isə 30. Bu eləyir 50 dərəcə. 50 dərəcədən 3 saat 20 dəqiqə vaxt fərqi var. Deməli, 14.00 üçün 3 saat 20 dəqiqə gəlsə, deməli, 17-20 bir gündə çıxırıq. 21 martdan 20 mart. 146-da cavabımız B bəndi. Sual 147. 40 dərəcə şimal enliyi və 80 dərəcə şərq uzunluğu yerləşən məntiqə ilə Bakı şəhərinin arasında fərqli əlamətlər. Ekvatordan olan məsafələr, bu oxşar xüsusiyyətdir. Greenwich meridianından olan məsafələr, bu fərqli xüsusiyyətdir. Qurşaq vaxtları fərqlidir. Cənab tropikindən olan məsafələri eynidir. Bunu çıxırıq. Şimal qütbündən olan məsafələr eynidir. 2, 3. Deməli, 2, 3. 147-də cavabımız Y bəndi. Sual 148. Ekvator üzərində 80 dərəcə şərq uzunluğundan 270 dərəcəlik azimutla, yəni 80 dərəcə şərq uzunluğu 270 dərəcə azimutla 1110 km saat sürətli 6 saat uçan təyyarə 6 saatdə deməli nə qədər gedər? 6660 km hərəkət eləyər. Hansı saat qurşağında yerə enər? 111-ə bölsək 60 dərəcə hərəkət eləyibdir. Bu ekvator üzərindədir. 60 dərəcəni çıxdıq. Neçə dərəcəyə gəlir? 20 dərəcə şərq uzunluğu. Deməli, birinci saata düşür. 148-də cavabımız D bəndi. Sual 149. Bakıdan 4270 km şərqdə yerləşən A şəhərində yerli vaxtla saat 18.40-dır. Bakının vaxtını tapın. Deməli, 4270 bölünsün neçə? Deməli, 4270 bölünsün 85.4. Bunu yazırıq bura 4270 böl 85.4. Cavabımız əgər neçə? 50 dərəcə. 50 dərəcə şərqdə yerləşən. Bakı 50-də yerləşir, bu onda oldu 100 dərəcə şərq uzunluğu. Burada deyir ki, saat 18.40-dır. 3 saat 20 dəqiqə eləyir 50 dərəcəndə. 18.40-dan 3.20 çıxanı neçə eləyir? 15.20.
Cavabımız oldu 149-da. Deməli, B bəndi. Keçid alırıq. Sual 150-yə. Sual 150. Vaxt fərqi 5 saat 20 dəqiqə olan A və B məntəqələr arasında məsafə 1 bölünsün 40 milyon miqyaslı xəritədən nə qədərdir? Saatı 15-ə vursan 75, o da 20 dəqiqə 80 dərəcə eləyir. Əgər 80 dərəcə vursan 111-ə eləyəcək. Vur 111, 8880 km. Onu da bölürük 1, 2, 3, 4, 5, 4 üzə neçə eləyir? Sıfırlar getdi. 22 tam, onda 2 santimetr. 150-də cavabımız oldu. D bəndi. Sual 151. Bakı şəhərindən 7770 km şimalda yerləşən məntəqə neçənci saat qurşağına düşür? Deməli, şimala getdiyi üçün Bakı neçədə yerləşirdi? 40 dərəcədə. Artıq getdin, ekvator keçdin. 50 dərəcə şərq uzunluğuna yerləşir. Keçdin ekvator 130 dərəcə şərq qərb uzunluğuna. 130 dərəcə qərb uzunluğunda 15-ə bölünəndə 8 vur 120. 120-nin üstünə 8-in üstünə 1 gəldin. 9, 16-dan 24-dən 9 çıxsan, eləyəcək neçə 15. Onda rum rəqəmi ilə yazsaq. 15-ci saat quşaq. 151-də cavabımız B bəndi. Sual 152. Doğru olmayan fikri müəyyən edin. Günəş şüaları yer səthinin şərqdən qərbə doğru meridianlar üzrə işıqlandırır. Düzgün fikirdir. Yerin günəş ətrafına hərəkət etdiyi yol yerin orbiti adlanır. Düzgün fikirdir. Sonra bütün saat qurşaqları 4 yan küçədə yerləşir. Səhv fikirdir. Yerin öz xəyali oxu ətrafında tam fırlanması müddətinə sutka deyilir. Doğrudur. 24 saatdır sutka. Yer küçəsində hər yeni sutka 180 dərəcə meridianın xəttindən başlanır. Bu da doğru fikirdir. 152-də cavabımız oldu. C bəndi. Sual 153. Vaxt fərqləri eyni olan məntəqələr arasında məsafə hansı coğrafi enişdə daha böyükdür? Ekvatora ən yaxın yerləşən 153-də olacaq A bəndi 10 dərəcə şimal enli. Sual 154. Sxemə əsasən coğrafi koordinatlar verilən məntəqələrin hansından 500 km şərqə doğru hərəkət edilərsə yerli vaxt fərqi daha az yaranır? Deməli, ekvator üzərində yerləşən məntəqə hansıdır? D məntəqəsidir ki, daha az vaxt fərqi yaranır. 154-də cavabımız oldu. D-yi hələ D yazıblar. Sonra 155. 44 dərəcə şərq uzunluğunda yerləşən A məntəqəsindən günəş yerli vaxtla 5.50-də çıxdığı zaman 29 dərəcə şərq uzunluğunda yerləşən B məntəqəsindən müvafiq olaraq yerli vaxtı və günəşin çıxma vaxtını təyin edin. Deməli, 44 dərəcə şərq uzunluğu, bu da 29 dərəcə şərq uzunluğu. Burada deyir ki, neçə dərəcə fərq var? Deməli, 15 dərəcə fərq var. 15 dərəcəndə 1 saat edir. 1 saat. Deməli, A məntəqəsində saat neçədir? 5.50. Burada 5.50-dirsə, çıxdığı zaman burada neçədə çıxacaq? 1 saat sonra çıxır. Müvafiq olaraq yerli vaxtı təyin edin. 1 saat geridədir, 4.50-dir. Və günəşin çıxma vaxtı olacaq. Ondan 1 saat sonra 6.50-də də günəş çıxacaq. Deməli, 155-də cavabımız A bəndi. Sual 156. Sual 156. 35 dərəcə şərq uzunluğu yerləşən 35 dərəcə şərq uzunluğunu yerli vaxt 15.00 olduqda yerli saatı 12.00 olduğu məntəqə ilə Bakı arasında nə qədər zaman fərqi var? Deməli, 35 dərəcə şərq uzunluğunda saat neçədir? 15.00. Burada 3 saat deməli, geridə olan məntəqə hansıdır? 12.00 olsun. 45 dərəcə geridə olan. 10 dərəcə qərb uzunluğu. 45 dərəcə fərq var. 3 saatda. Bakı ilə deməli, nə qədər zaman fərqi var? Bakı nəsədədir? Bakı yerləşir 50-də, 60 dərəcədə fərq var. Zaman fərqini istəyirsə, 1 dərəcən 4 dəqiqədirsə, 240 dəqiqə. 240 dəqiqə neçə saatdır?
6 saat. 156-da canımız yer bəndi. 240 dəqiqə. Sual 157. 21 martda 25 dərəcə şərq uzunluğunda 6:00-da çıxan günəş 10 dərəcə şərq uzunluğunda saat neçədə batar? Deməli, 25 dərəcə şərq uzunluğunda günəş çıxırsa 6-da, batacaq neçədə? 18:00-da. Digər nöqtəyə baxsa, neçədir 10 dərəcə şərq uzunluğu? 10 dərəcə şərq uzunluğunda günəş saat neçədə batar? Burada nə qədər vaxt fərqi var? 15 dərəcə 1 saat. Yəni, burada da 19:00-dır. 1 saat sonra da burada batacaq. 157-də cavabımız oldu. B bəndi. Sual 158. Sxemdə A və B məntəqələr arasında məsafə 44,4 yerli vaxt fərqi isə 160 dəqiqə olarsa miqyası hesablayın. 160 dəqiqənin bərabərdir neçə dərəcəyə? 40 dərəcəyə. 40 dərəcənin neçə kilometrdir? 111-ə vururuq. 4440 kilometrdir. Ona böləcəyik 44,4-ə. İki tərəfi də vursaq elədi 111. Yox. 444-ü 44-ə bölsək 10. Mən sual nəsə qalım? 158-də. Burada sıfırlardan birini itirdim. 40 dərəcəni vurdu. 4440 km elədi. 4440 km bölməliydim mən. Nəsə 4440 km bölünsün. 44,4. Yəni 1 sıfır, 0-ın biri buradaymış. 2 sıfır var. 150. 0-ın birini görməmişəm. 2 sıfırımız yerindədir. 1 santimetrə 100 kilometrə uyğundur. 1 bölünsün 10 milyon. 158-də cavabımız D bəndi. Sual 159. Coğrafi koordinatları 50 dərəcə şimal enliyi və 30 dərəcə şərq uzunluğu olan məntəqədə saat neçə 9-dur. Eyni enlikdə yerləşən digər məntəqədə isə saat 10:20-dir. Həmin məntəqənin coğrafi uzunluğunu və Bakıdan hansı istiqamətdə yerləşdiyini müvafiq olaraq göstərin. Mən 50 dərəcə şimal enliyi, 30 dərəcə şərq uzunluğunda yazsaq, 50 şimal enliyi, 30 şərq uzunluğunda saat neçədir? 9-dur. Eyni enlişdə yerləşən digər məntəqə isə eyni enlişdə yerləşir. Burada zaman qabaqdadır. 10:20-dir. 10:20. Neçə dəqiqə var? 80 dəqiqə. 80 dəqiqəni də eləyir 20 dərəcə. Yəni, bura 50 dərəcə şərq uzunluğundadır. 80 dəqiqə var. 20 dərəcə elədi, gəldi çatdı 50 dərəcə şərq uzunluğu. Yerləşən digər məntəqədə isə 10:20-dir. Həmin məntəqənin coğrafi uzunluğunu tapdıq. 50 şərq uzunluğu 2 nöqtədə verilibdir və Bakıdan hansı istiqamətdə yerləşdiyini tapın. Bakı da 40-dır, ona görə də şimal istiqamətində yerləşəcək. 159-da cavabımız Y bəndi. Sual 160. Yerli vaxtın Bakının yerli vaxtından 1 saat 48 dəqiqə geri olduğu məntəqə ilə 1 saat həmin o məntəqəni təyin eləyək. 4 dərəcə qərb uzunluğu yerləşən maddi şəhər arasındakı yerli vaxt fərqini hesablayın. 1 saatin 15 dərəcə 48 dəqiqə 1, 12, 27 dərəcə vaxt fərqi var. Deməli, 50-dən 27 çıxsan neçə eləyəcək? 23 dərəcə. 23 dərəcə şərq uzunluğu ilə 4 dərəcə qərb uzunluğu. Yenə 27 dərəcə elədi. 27 dərəcəni 4-ə vursan, 4-7, 28, 2 adı, 108 dəqiqə. 108 dəqiqəni də eləyəcək. Neçə saat? 1 saat 48 dəqiqə. 160-da canımız oldu. 1 saat 48 dəqiqə B variantı. Sual 161. Şaqır dirənin kölgəsinin ən qısa olduğu vaxt. Vuruşaq vaxtı ilə yerli vaxt arasında fərq tapıla bilər. Məntəqənin coğrafi enliyi müəyyən edilir. Şaqılı dirənin kölgəsinin ən qısa olduğu vaxt, şaqılı qurşaq vaxtı və yerli vaxt fərqi arasında 1 saniyə. Deməli, şaqılı dirənin kölgəsinin qeyd olunur. Şaqılı dirənin kölgəsinin ən qısa olduğu vaxt, qurşaq vaxtı və yerli vaxt arasında fərq tapıla bilir. Bu düzgün fikirdir.
Qrinviç meridianına olan məsafə tapıla bilməz. Məntəqə ilə ekvator arasındakı məsafə hesablana bilmir. Coğrafi qütblərə qədər olan məsafə tapıla bilməz. Məntəqənin coğrafi eni müəyyən edilə bilər. Bu yanlış fikirdir. Deməli, burada ancaq ən qısa olduğu vaxt saat 12:00-dur. Ona görə də qurşaq vaxtının yerli vaxt arasında fərq tapıla bilər. 161 də A-dır. Sual 162. Bakı ilə eyni paralel üzərində yerləşən şəhərlər üçün fərqli və oxşar cəhətləri Elven diaqramının köməyi ilə yazın. Pekin və Filadelfiya şəhəridir. Deməli, burada yenə kitabdan baxmalıyıq 162-yə. 162-ci kitabdan baxırıq. Deməli, A variantı. Yay gündəmdə günorta vaxtı günəş şüaları 73.5 dərəcə buzaq altında düşür. 7-də deməli A variantı Ankara'ya uyğundur. Sonra gəlir. Aid olduğu ölkə Azərbaycan ilə həmsərhəd deyil. B-yə baxırıq. 3-ə B. Sonra gəlir. Yerli vaxtı başın yerli vaxtından geridir. C hansındadır? 5. Filadelfiya, Pekin. Deməli, fikrim bir dənə yayındır. A-da hansını demişdim? 5-də. 5-ə A demişdim. Düzdür. Sonra gəlmişdi. B-ni hansı edilmişdim? 2-yə B edilmişdim. Aid olduğu ölkə Azərbaycan ilə həmsərhəd deyil. Sonra yerli vaxtı başın yerli vaxtından geridir deyəndə 6-ya C. Qərb yanı içərisində yerləşir. 3-ə D. Sonra hansı gəlir? Bakıdan 90 dərəcə azimutla yerləşir. Bu Y variantı uyğun gələcək. 1-ə Y. Sonra gəlir Bakı ilə arasında daha az qurşaq fərqi var. 7-yə F gəlir. Sonra gəlir Avrasiya materikində yerləşir G. 4-də. 4-də isə G-dir. 162-də cavabımız oldu. Y bəndi. 160-də Y bəndi. Sual 163. 23 sentyabr tarixində 42 dərəcə şərq uzunluğu üzərində üzərindəki məntəqədə yerli vaxtla saat 6:00-da çıxan günəş İngiltərənin paytaxtında neçədə batar? 42 dərəcə şərq uzunluğun yerli vaxtı ilə olsun. Deməli, 42 dərəcə şərq uzunluğunda günəş çıxanda batacaq 18:00-da. Burada isə bizdən istəyir neçədə İngiltərə, yəni 0-da 42 dərəcəni eləyəcək. 4/2 = 8. 168 dəqiqə vaxt fərqi var. O da neçə saat? 2 saat 48 dəqiqə sonra batır. Deməli 18:40-ın üstünə 2 saat 48 dəqiqə gəlsək, 20:48 edir. 163-də cavabımız oldu C bəndi. 20:48. Sual 164. 21 mart tarixində 29 dərəcə şərq uzunluğunda yerləşən İstanbulda günəş 6:00-da çıxarsa, 30 dərəcə şərq uzunluğunda yerləşən Ankara'da saat neçədə batar? Deməli, 29-da çıxacaq 6:00-da, batmalıdır onda 18:00-da. Bu zaman 33 dərəcə şərq uzunluğunda bizdən istəyir, saat neçədə batar? Deməli, 4 dərəcə var. 4 dərəcə 16 dəqiqədir. 16 dəqiqədir. Ona görə də 16 dəqiqə əvvəl batmalıdır. 17 deməli 60-dan çıxacaq 16 dəqiqəmizi eləyəcək 17:44-də batar. Yəni daha tez batmalıdır. 164-də cavabımız oldu
B bəndin. Sual 165. Bakıdan qərb istiqamətində yerləşən məntəqədə səyyah günəşin 3 saat gec batdığını görmüşdür. Bu məntəqənin coğrafi uzunluğunu tapın. 3 saatin neçə dərəcədir? 3 saat bərabər idi 45. 3 saatımız 45 dərəcədir. Düzdür? 45 dərəcədirsə, gec batdığını görmüşdür. Onda olacaq 50-dən 45 çıxanda 5 dərəcə şərq uzunluğu. 165-də cavabımız 5 elədir. 166. Cənub yarımkürəsində qış gündönümü günü coğrafi koordinatları 70 dərəcə şərq uzunluğu və günəş şüalarının günorta vaxtı 43 dərəcə bucaqla düşdüyü enlişdən 180 dərəcə azimuthda 7215 kilometr yol gedən turistlərin çatacağı məntəqənin coğrafi koordinatları və saat qurşaqlarını müvafiq olaraq müəyyən edin. Deməli, cənub yarımkürəsində qış gündönümü günü coğrafi koordinatları 70 dərəcə şərq uzunluğu və günəş şüalarının günorta vaxt 43,5 dərəcə bucaq altına düşdüyü enlişdən 3 gündönümdə cənub yarımkürəsindədir. 90-dan çıxacağıq. Enlik bilinmir. Ona görə üstünə gələcəyini isə yox, çıxacağıq 23,5. Bunda da edəcək 43,5. Deməli, 46,5 edir. 46,5-in də üstünə gəlsəm, buradan hesablayaq bunu da 46,5. Üstə gəlsin 23,5. 70 dərəcə. Deməli, 70 şimal enliyi. Yox, burada çıxdı. 70 cənub enliyi, 70 də şərq uzunluğu. Məcəb yarımkürəsində qış gündönümü günü coğrafi koordinatları 70 dərəcə şərq uzunluğu və günəş şüalarının günorta vaxtı 43,5 dərəcə uzaqlıqda düşdüyü enlişdən 180 dərəcə azimutla, yəni cənub istiqamətinə 7215 km yol gedən turistlərin çatacağı məntəqəni 7200-ü 111-ə bölürük. 215 bölünsün 111, 65 dərəcə düşüb. Bu zaman düşübsə 65 dərəcə hərəkət edibdir. Onun 20 dərəcəsi getdi. Qaldı necə 45 dərəcə. 90-dan 45 çıxanda 55 dərəcəyə gəlib çatdı. 55 dərəcə cənub enliyi. Deməli 70-in tam tərsi neçə edir? 110 dərəcə qərb uzunluğu. Baxaq 110 qərb uzunluğu. S ilə Y getdi. Sonra neçə dərəcə hərəkət edib? 65 dərəcə. 20 dərəcəsi getdi. Qaldı 45. 90-dan 45 çıxanda 45 dərəcə. 45 dərəcə deməli cənub enliyinə gəlibdir. A da olmaz. B də olmaz. Sonra deyir ki, 110 dərəcə qərb uzunluğu. Neçənin saat qurşağıdır? 7. 24-dən 7-də çıxanda 17. Deməli 166-da cavabımız oldu. D bəndir. Sual 167. Şəkillərdə K və N məntəqələri üçün eyni vaxtda günəşin üfüq üzərindəki vəziyyətləri göstərilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən doğru olanları seçin. Deməli, N məntəqəsi olacaq günəş əhatəsində çıxışı şərqdə. K məntəqəsi qərbdə yerləşir. Qərb. Buna əsasən aşağıdakı fikirlərdən doğru olanları seçin. K məntəqəsi daha şərqdə yerləşir. Səhvdir. N məntəqəsi yerli vaxtda daha irəlidədir. Şərqdə olduğu üçün irəlidədir. 2 düzdür. Məntəqələr eyni meydan üzərində yerləşirlər. Səhvdir. Sonra məntəqələrin coğrafi koordinatları eynidir. Səhv fikirdir. N məntəqəsində yerli vaxt daha geridir. Deməli, bu da uyğun olmadı. Fikrimiz ümumiyyətcə yanlış oldu. Bunların çünki yerlərini ümumiyyətcə səhv yazdım. Təzə çıxırsa bura qərbdir. Qərbdə, bu da şərqdə. K məntəqəsi daha şərqdə yerləşir. Baxaq. Bir düzdür. N məntəqəsi yerli vaxtla daha irəlidədir. Səhvdir. Məntəqələr eyni meydan üzərində yerləşirlər. Səhv fikirdir. Məntəqədən coğrafi koordinatla eynidir. Səhvdir. N məntəqəsində yerli vaxt daha geridir. Düzgün ki, 1, 5. 167-də cavabımız B bəndi.
Sual 168. Apər paraleli xətt boyunca yerin öz xətt tərəfində fırlanma sürəti 1250 km saat, B 1345 km saat, C-də isə 1130 km saat təşkil edir. Buna əsasən aşağıda verilmiş fikirlərdən doğru olanları təyin edin. Deməli, birinci olaraq artımdan gedir. Ona görə də hansılar gəlməlidir birinci? Ekvator ən yaxın olan. B-dir, sonra gəlir. A, sonra da C. Yəni, B, A, C. Paralellər şimal yarımkürəsində yerləşir. C paraleli A və B paralellərinə nisbətən ekvatora yaxındır. Bu səhv fikirdir. B paralelin uzunluğu A və C-yə C-dən daha çoxdur. Düzgün fikirdir. B paraleli A və C paralellərinin arasında yerləşir. Deməli, A və C deyirsə, bu da səhv fikirdir. C paraleli A və B paralellərinə nisbətən şimal qütbünə daha yaxındır. Düzgün fikirdir. C paralelinin uzunluğu A və B-dən daha çoxdur. Bu da səhv fikirdir. 2-4. 2-4 baxa görək varmı? Var. 168-də cavabımız oldu A bəndi. Sual 169. Sxemə əsasən Ankara şəhərinin 50 dərəcə uzunluq fərqində yerləşən A və B məntəqələri üçün aşağıdakı fikirlərdən hansı doğru deyil? Baxaq ki, 50 dərəcə onsa 200 dəqiqədir bilirik. Deməli, 50 dərəcə şərq, 50 dərəcə uzunluq fərqində yerləşən A, B məntəqəsi üçün aşağı fikirlərdən hansı doğrudur? B məntəqəsi ilə Ankara arasında 200 dəqiqə yerli vaxt fərqi var. Bunu çıxırıq. Sonra nə deyir? Məntəqələrin hər ikisi Greenwich meridianından şərqdə yerləşir. Baxaq görək. Bu doğru fikir olmayacaq. 169-da. Doğru fikir deyil. Ankara ilə arasında bizdən doğru olmayacaq. Bu məntəqə arasında ən qısa məsafə eynidir. Düzgün fikirdə məntəqələrdən ekvator qədər olan ən qısa məsafə qütblərə qədər olan ən qısa məsafədən daha azdır. Çünki buradan 40 dərəcə getməlisən. Burada isə 50 dərəcə. Düzdür. A məntəqəsi Bakıdan 270 dərəcə. Evet. B məntəqəsi 90 dərəcə azimutda yerləşir. Burada düzgün fikirdir. Cavabımız oldu 169-da B variantı. Sual 170. Qrafikdə şimal və şərq yarımkürələrindəki 5 fərqli məntəqənin eyni andakı yerli vaxtları və yerləşdikləri coğrafi enişlər göstərilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğru deyil? 3-cü məntəqə daha şərqdə yerləşir. 3-cü məntəqəyə baxaq. Saatına görə 15-20. Üçüncü məntəqədə saat neçədir? 15-20 düzgün fikirdir. Birinci məntəqədə Greenwich meydanına daha yaxındır. Birinci məntəqəyə baxaq. 14-00. Diğərlərində isə 15-20-dir. Düzdür, Greenwich meydanına daha yaxındır. Sonra 5-ci məntəqə mülayim işıqlanma qurşağında yerləşir. Baxırıq. Səhv fikirdir, tropik işıqlanma qurşağıdır. Deməli, tropik işıqlanma qurşağıdır bu hissə. Sonra 4-cü məntəqədə qütb ulduzu daha böyük hüzə altında görünür. Düzgün fikirdir. 2-ci və 3-cü məntəqədə günəşələr düz hüzə altında düşmür. 2-ci və 3-cü məntəqədə 25-dən böyük olduğunu düşməyəcək. Deməli, 170-də cavabımız oldu. C bəndi. Sual 171. 20 sentyabrda 10 dərəcə şərq uzunluğunda yerləşən Milan şəhərində günəşin üfüq üzərində vəziyyətinə əsasən. Deməli, burada saat neçədir? 12-dir. 12:00-dur. 100 dərəcə şərq uzunluğunda yerləşən Bangkok şəhərindəki günəşin üfüq üzərində vəziyyətini müəyyən edin. 6 saat vaxt fərqində 90 dərəcə eləyəcək. Orada artıq günəş deməli batıbdır. Baxaq ki, günəş harada batıbdır? C bəndində batıb. 171-də cavabımız oldu. C burada batır günəş. Sual 172. 50 dərəcə şərq uzunluğu meridianı aralarında 200 dəqiqə yerli vaxt meridianı 50 dərəcə şərq uzunluğu meridianı aralarında 200 dəqiqə yerli vaxt fərqi olan iki məntəqədən eyni məsafədə yerləşir.
Deməli 200 dəqiqə 50 dərəcədir. I-25 şərq uzunluğu 75 şərq uzunluğunda yerləşir. Eyni enerji yerləşən bu iki məntəqədə günəşin daha əvvəl çıxan məntəqənin coğrafi uzunluğunu müəyyən edin. 75 dərəcə şərq uzunluğu 172 cavabımız A bəndi. Sual 173. 110 dərəcə qərb uzunluğu yerləşən Mexiko şəhərində 27 noyabr saat 20:00 olarsa bu zaman 117 dərəcə şərq uzunluğu yerləşən Pekin şəhərində hansı gün və saat neçədir? Deməli burada 110 dərəcə qərb uzunluğunda saat neçədir? 20:00-dır. Bizdən hara keçməyimizi istəyir? 117 dərəcə şərq uzunluğunu. Saat neçədir deyir burada. Ümumi toplasa neçə dərəcə fərq var? 227 dərəcə vaxt fərqi var. 227. Buradan isə hesablasaq 70, 70, 140. Deməli 220 dərəcə uzun məsafə oldu. Daha qısa məsafədən hesablayaq. Deməli 180 dərəcədən keçməklə hesablasaq daha yaxşıdır. 110, 70 dərəcə burada nə edir? 117-nin üstünə 63. 70-in üstünə 63. Yəni 113 dərəcə fərq var. 113 dərəcə fərq varsa 1 dərəcəndə 4 dəqiqədir. 113-ü 4-ə vururuq. 113 vur. 4, 452 dəqiqə. 452 dəqiqə neçə saatdır? 7 saat 32 dəqiqə vaxt fərqimiz var. Pekin şəhərində hansı gün və saat neçədir? Deməli, şərqə gəldiyimiz üçün çıxacaq da 23:00-dan 22:30-dan çıxırıq neçəni? 22:60-dan çıxırıq 7:32-nə. Deməli, eləyəcək 28. Burada neçə idi? 32 qalmışdı. 420-dən 32. 28. 15, 28. Düzgün bunu hesablamaq. Bir də başdan yazın bunu ümumiyyətcə. Deməli, 117 ilə 110 arasında bu hansı uzunluqdur? Şərq, bu da qərb uzunluğu. 63-70 topladıq. Neçə elədi? 130. 133-ü 4-ə vurdum. 532 dəqiqə elədi. Dərəcəni dəqiqə çevirdi. 8 saat 52 dəqiqə. 22:60-dan 8 saat 52 dəqiqə çıxdı. 14:08. Burada 14:08-dir. Bir gündə irəlidir. Şərq yarımkürəsi olduğunu. Ona görə də 28 noyabr saat 18 14:08-dir. Sual 174. Ellervin diaqramına əsasən uyğunluğu müəyyən edin. Deməli 1-ə 2-yə uyğun. London şəhəri ilə arasında 16 dəqiqə yerli vaxt fərqi var. Bunu kitabdan oxuyayım sizin üçün. 174. Ha, 174. London şəhərləri arasında 16 dəqiqə yerli vaxt fərqi var. Baxırıq hansıdır. 1-ə 1. Qələmi çıxırdıq. 1-ə 1. Sonra hansıya? Yay günlərində günorta vaxt günəş şüaları 70,5 dərəcə bucaq altında düşürsə, bu hər kəsin düşməlidir. 3-ə 2 olmalıdır. Yerli vaxtı London yerli vaxtından daha irəlidədir deyirsə, 2 olmalıdır. Sonra günəş ekvator zenitdə olduqda günorta vaxt günəş şüaları 50 dərəcə bucaq altında düşər deyirsə, hər kəsinə aiddir. 2, 4 yerli vaxtı İstanbul şəhərinin yerli vaxtından daha geridir. 1-ə də 5. Deməli 1-ə 5, 1, 1, 5, 2, 3-ə 2, 4, 2-yə isə 3. 174-də cavabımız elədi C bəndi. C bəndi. Sual 175. Deməli, Venn diaqramını tamamlayan uyğun bəndi müəyyən edir. 3-cü, 15-ci və 24-cü saat qurşaqlarına aiddir. Burada olacaq. Ümumiyyətcə. Neçənci sualdır bu? 175. Orta meridianı, Qrinviç meridian,
Orta meydanı Qrinviç meydanı xəttidir. O bir nahiyyətdir. Şərq və qərb yarımkürəsində yerləşir. Orta meydanı 135 dərəcə şərq uzunluğudur. Neçədə olmalı idi? 135, 120, 8, 9-cu saat qurşağına aiddir. Sonra Azərbaycan Respublikası 3-cü saat qurşağındadır. Orta meydanı Antarktida materiki kəsir. Bu hamısına aiddir. Ona görə də orta cəhətdir. 175-də cavabımız Y bəndir. Sual 176. Cədvələ əsasən 21 martda şimal yarımkürəsinin bəzi məntəqələrinin yerli vaxtları və bu məntəqələrə günorta vaxt günəş şüalarının düşmə bucaqları verilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğrudur? Deməli, 176-cı sual. Dördüncü məntəqə tropik işıqlanma qurşağında yerləşir. Dördüncü məntəqəyə baxırıq. Bu düzgün fikirdir. İkinci məntəqədə yerli vaxt digər məntəqələrlə müqayisədə daha geridir. İkinci məntəqəyə baxaq, 11-20. Bu səhv fikirdir. Daha geri olan hansı olacaq? 9-15, 4 olmalı idi. 5-ci məntəqədə qütb ulduzu 75 dərəcə bucaq altında görünür. 5-ci məntəqədə 75 olmayacaq axı. 15 olmalı idi. Səhvdir. Şimal qütbünə ən yaxın yerləşən məntəqə 4-cü məntəqədir. Xeyr, bu ekvatora daha yaxın yerləşir. 1-ci və 3-cü məntəqə arasında yerli vaxt fərqi 2 saatdir. 1-ci və neçənci? 3-cü. Neçə saatdir? 4 saat, deməli 12 ilə 16 saat, 4 saat 30 dəqiqədir. Bu da səhv fikirdir. Deməli, cavabımız 176-da oldu. Nə? A bəndi. Sual 177. Sxemdə verilmiş X, Y və Z məntəqələri üçün hansı fikir doğru deyil? X, Y, Z 177. Deməli, X və Y məntəqələrinin gündüzün uzunluğu bir-birinə bərabərdir. Bu düzgün fikirdir. Eyni paralel üzərində yerləşir. Y məntəqəsi yerli vaxt ilə il boyu. Deməli, X və Z məntəqələrinin yerli vaxtına irəlidir. Düzgün fikirdir. 21 mart tarixində X və Z məntəqələrində günəş eyni vaxtda çıxar. Baxa görə X və Z-də çıxacaq. Düzdür. Çıxar və eyni vaxtda batar. Bu da düzgün fikirdir. Eyni meridian üzərində yerləşir. Z məntəqəsinin Y və X məntəqələrinin nisbətən yeni xəyalı oxu ətrafın fırlanma sürəti daha azdır. Burada düzgün fikirdir, çünki X və Y ekvator üzərində yerləşir. Qütb ulduzu Z məntəqəsində X və Y məntəqələrinin nisbətən daha böyük bucaq altında görünür. Z məntəqəsində qütb ulduzu görməyəcək. 177 cavabımız oldu, Y bəndi. Sual nəsədək? Sual 178. Sual 178. Sxemdəki K və L məntəqələri arasında məsafə M və N nöqtələri arasındakı məsafəyə bərabərdir. M nöqtəsində yerli vaxtla saat 17:50 olarsa, deməli N nöqtəsində yerli vaxtla saat neçədir? Deməli, burada neçə? 10-10. 20 dərəcə var. 20 dərəcəni də edir 80 dəqiqə. 80 dəqiqə 1 saat 20 dəqiqə edir. 17:50-nin üstünə 1 saat 20 dəqiqə gəlsə, 17:50-nin üstünə 1 saat 20 dəqiqə. Bu da eləyəcək. 70, 18, 70, 19, 10. Deməli, cavabımız oldu 19, 10. 178-də deməli, A bəndi. Nişanlayaq. 19, 10. Sual 179. Qrafikdə şimal yarımkürəsində 5 fərqli məntəqənin eyni anda yerli vaxtları və yerləşdikləri coğrafi enişlər göstərilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğru deyil? Deməli, 3-cü məntəqə daha qərbdə yerləşir. 3-cü məntəqəyə baxırıq, saat 11:00-dır. Deməli, 179-cu saatdır. Düzdür. Hardan bildik düzdür? Çünki saat burada 11:00-dır. 1-ci məntəqə ekvator xəttindən daha uzaqda yerləşir. 1-ci məntəqəyə baxaq. Coğrafi eniş veribdir. Ekvatordan daha uzaq deyil. 10 dərəcə daha yaxın. Ən yaxın adı. Deməli, cavabımız olur burada B.
Sonra birinci və dördüncü məntəqələr tropik şüalanma qurşağında yerləşir. Birə baxırıq, bir də dördə. Dörd düzgün fikirdir. İkinci məntəqədə qütbuzluq daha böyük bucaq altında görünəcək. Düzgün fikir yenə olur. Üç və beşinci məntəqədə günəş şüaları düz bucaq altına düşmür. Üç və beş. O da düzgün fikirdir. Cavabımız oldu. B bəndi. Sual 180. Dünyanın bir çox ölkələrində hansı ayın son həftəsində həftəsinin bazar gününə müvafiq olaraq yay və qış vaxtlarını keçid edilir? Deməli, oktyabr, bir də olmalıdır aprel. Baxaq görə var elə cavab. Deməli, yazda olmalıdır martın son axırı, bir də oktyabrın son günü. Mart, bir də oktyabr. 180-də cavabımız oldu. B bəndi düzgün fikirdir. Bu kitabda da hazır qayda var. Martda və oktyabrda saatlar 1 saat irəli və ya geri çəkilə bilir. Sual 181. Açıq tipli test tapşırıqlarıdır. 13 dərəcə şərq uzunluğu yerləşən Benin şəhəri ilə 28 dərəcə şərq uzunluğu yerləşən Minsk şəhəri arasında yerli vaxtın fərqinin neçə dəqiqə olduğunu hesablayın deyir. 28-dən 13 çıxsaq eləyəcək 15. 15 dəqiqə 60 dəqiqə. 181-də cavabımız oldu 60 dəqiqə. Sual 182. 19-cu saat qurşağına uyğun gələn coğrafi uzunluqları seçin. 24-dən 19 sonra 5, 5-ə 15-ə vurandında 75. 82 tam onda 5-dən 67 tam onda 5 dərəcə qərb uzunluqlarını əhatə edir. Ona görə də şərq uzunluğu olmaz. Düzdür, düzdür. Yox, 2 də olmaz. 1 və 5. Cavabımız oldu 1 və 5. Sual 183. 3-cü saat qurşağının orta meridianına aid olan xüsusiyyətlər. 45 dərəcə qərb uzunluğunda yerləşir. Səhv fikirdir. Üzərində yerləşən bütün məntəqələrdə yerli vaxt eynidir. Düzgün, ən uzun meridiandır. Səhv fikirdir. Azərbaycan yerləşdiyi saat qurşağının orta meridianıdır. 4. A. Düzgün fikirdir. Bakı şəhəri ilə arasında 20 dəqiqə yerli vaxt fərqi var. Düzgün fikirdir. 2, 4, 5. Şimal Buzlu Okeanından başqa digər okeanların hamısını kəsir. Səhv fikirdir. Cavabımız 2, 4, 5. Sual 184. Sxema əsasən K və L məntəqələri arasında yerli vaxt fərqi 1 saat 20 dəqiqə təşkil edir. Bu məntəqələr arasında ən qısa məsafənin 1 bölünsə 20 milyon miqyası xəritədə neçə santimetr olduğunu hesablayın. Nəzərə alaq ki, ekvator xətti üzərində 1 dərəcə qövsün uzunluğu 111 kilometrə bərabərdir. 1 saat 20 dəqiqə 15 dərəcə üstəgəl 5 elədi 20 dərəcə. 20 dərəcən eləyir 2220 kilometr. Onu böləcək 1, 2, 3, 4, 5, 200-ə. 0 getdi. Buradan da 0 gedir. 20-yə vurduq. 111-ə vuranda. Aha, bu 0 idi. Bu 0 da getdi. 11 tam 10-da 1. Cavabımız elədi. 11 tam 10-da 1 santimetr. Sual 185. Yeni öz ox ətrafında hərəkəti ilə bağlı olaraq yaranan struktural ritmik prosesləri seçin. Fəsillər əmələ gəlməsi, səhvdə gecə gündüzün yaranması, struktural bilis küləkləri 2, 3, il ərzində istiqamətin 2 dəfə dəyişən muson küləkləri adiyyatı yoxdur. 185-də 2, 3, 186. Aralarında 2,5 saat zaman fərqi olan 2 meydan arasında fərqin neçə dərəcə olduğunu hesablayın. Deməli, 1 saatda 15 dərəcə olarsa, 2,5 saatda neçə dərəcə olar? Deməli, burada 15-i vuracaq neçəyə? 2,5-ə. Vuraq 15 vurulsun. 2,5. 37,5. 37,5 aldım. Cavabımız da düzdür. 187. 18-ci saat qurşağının sərhədləri arasında qalan məsafəni ekvator üzərində hesablayın. Nəzərə alın ki, 0 dərəcəyə paraleldə 1 dərəcəyə qövsün uzunluğu 111 kilometrdir. Deməli, 24-dən 18 çıxanda eləsə eləyir. 6, 6-nı 15-ə vursaq 90. 6 vur 15 edir 90 dərəcə. 82 tam 10-da 5, üstəcə 97 tam 10-da 5. Sərhədlər arasındakı qalan məsafə 15 dərəcədir. Həmin 15 dərəcəni deyir ki, ekvator üzərində hesablayın. 111-ə də vursan 1665.
Buradan vuraq. 15-i 111-ə. 1665. Deməli, kilometr. Sual 188. Azərbaycanla eyni saat qurşağında inzibati sərhədlər görə istifadə edən ölkələr. Deməli, Gürcüstandır. Birləşmiş Ərəb Əmirliyidir. Bir də Omandır. Çünki Gürcüstan, Birləşmiş Ərəb Əmirliyi, Oman eyni xəttlərə uyğun gəlir. İrandır, olmaz. İraq uzaqdadır, Türkiyə uzaqdadır. İranda yəni ki, uzundur paralellər üzərində. Bunu da bildik. Gürcüstan, Oman, Birləşmiş Ərəb Əmirliyi. Yəni, meydan xəttindən baxsaq, elə yəni, Gürcüstan yaxındır, Birləşmiş Ərəb Əmirliyi. Yaxındır Azərbaycan, Omanda yaxındır. Yəni, saat qurşağı baxımından. Sonra sual 189. Eyni meydan üzərində yerləşən K və L məntəqə arasındakı ən qısa məsafə 5550 kilometrdir. L məntəqəsinin aid olan xüsusiyyətləri müəyyən edir. Nəzərə alaq ki, bir dərəcə meydan qövsünün uzunu 111 kilometrdir. Deməli, burada 111-ə bölsə 50 dərəcə eləyəcək. L-də 20 dərəcədə yerləşir. L-i bildik ki, 20 dərəcədə. Düzdür. 20 dərəcə bəni. Yay gün dönümündə günorta vaxtı günəş şüaları düşmən ucağı 46,5-dir. 90 çıxılsın neçə? 20 üstə gəl, 20 üstə 10.5, o da 46.5. Deməli, bir düzdür. Sual 189-da. Bir düzdür. K məntəqəsi yerli vaxt eynidir. 2-də düzdür. Yaz gecə gündüz bərabər gün, günorta vaxt günəş şüaları düşmən ucağı 30 dərəcədir. Burada çıxsaq 20-70 əmədir. Səhvdir. Tropik işıqlanma qurşağında yerləşir. Düzdür. Qış gün dövümündə günorta vaxt günəş şüaları düşmən ucağı 46.5-dir. Səhvdir. 1, 2, 4. Sonra keçəyiniz üçün sual 190. Uyğunluğu müəyyən edin. 3-cü saat qurşağı, 22-ci saat qurşağı, 8-ci saat qurşağını tapın. 3-cü saat qurşağı neçədir? 15 şərq uzunluğudur. Sonra 30 qərb uzunluğudur. 8-ci saat qurşağı deyirsə, 815-in 120 şərq uzunluğudur. 190-da baxaq görək hansılar uyğundur. Deməli, A. Burada 45-də, 15 yox. A uyğundur, düzdür 1-ə. Sonra B-yə baxırıq. 37,5. B-də uyğundur. 2-də gələcək. Qərb uzunluğu C uyğundur. E-yə baxırıq. 23,5-dən deməli. Y-də uyğundur. Sonra 8-ci saat qurşağına 120 dərəcə olduğu üçün 3-ə də D uyğundur. D-ni də yazdıq bura. Deməli, 1-ə AB, 2-yə C-yə, 3-ə D uyğundur. Sual 191. Yerli vaxtdan London yerli vaxtdan 2 saat 12 dəqiqə irəli olduğu məntiqə ilə deməli, 2 saatda 30 dərəcə, 33 dərəcə, 33 dərəcə Şərq uzun irəli olduğu məntiqə ilə 19 dərəcə şərq uzun yerləşən Budapeşt şəhəri arasındakı yerli vaxt fərqinin neçə dəqiqə olduğunu tapın. 19. Və 14 dərəcə var. 14 dərəcədən 4 vur 4 16 56. 56 dəqiqə elədi. 56 dəqiqə. Sual 192. Eyni coğrafi enişdə yerləşən A və B məntəqələri arasında yerli vaxt fərqi 2 saat 20 dəqiqədir. Bu məntəqələrdən 2 saat 20 dəqiqənin neçə dərəcə 30 dərəcə 30-un üstündə 5, 35 dərəcə fərq var. Bu məntəqədən ekvatora qədər ən qısa məsafənin 4440 km olduğunu nəzərə alaraq neçə kilometrdir? 40 dərəcə. Onlar arasında ən qısa məsafənin neçə kilometr olduğunu hesablayın. Mən aralandı 35 dərəcə fərq var. 2 saat 20, mən də ekvatora qədər olan məsafə bu qədərdir. Aha, indi o, tapdıq ki, bu hansı enişdədir? Ona görə də 85,4 40 dərəcə paraleldədir. Coğrafi enliyi 40 dərəcə. Coğrafi enliyi. Coğrafi enliyidir. 35-i vururuq neçəyə? 85,4. 2989.
2989. Sual 193. Elervin diaqramına əsasən uyğunluğu müəyyən edin. İkinci və üçüncü sual qurşağı verilib. İkinci və üçüncü saat qurşağı verir. 37 dərəcə qərb uzunluğu onun qonşu saat qurşağı ilə sərhədini təşkil edir. Deməli, olacaq 3A. Sonra Azərbaycan bu saat qurşağında yerləşir, deyirsə B. Orta meridian 30 dərəcə şərq uzunluğu, doğru şərq yarım kürəsində yerləşir hər ikisi. 3AD. Orta meridian 45 dərəcə şərq uzunluğudur. Y. 193-də canımız 1-ə C, 2-yə B, Y, 3AD. Sual 194. Sxemə əsasən K və L məntəqələri üçün eyni olmayan əlamətləri seçin. Deməli, eyni olmayan əlamətləri isə Bakı şəhərinə qədər olan ən qısa məsafə. Bu, eynidir. Qış günündə gecənin uzunluğu eynidir. Yəni, uzaq ətrafında fırlanma sürəti eyni olacaq. Sonra qütb ulduzun görünmə bucağı yəni eynidir. Coğrafi uzunluq deyirsə, burada fərqlidir. Cavabımız oldu 1-5. Sual 195. Sxemə əsasən B və C deməli məntəqələr arasında ən qısa məsafəni AD məntəqələr arasında ən qısa məsafənin 3 dəfə kiçik olduğunu bilərək hansı AD məntəqələr arasındakı ən qısa məsafə 3 dəfə kiçik olduğunu bilərək BC məntəqələr arasında yerli vaxt fərqinin neçə dəqiqə olduğunu hesablayın. Buradan bura neçə saatdır? Deməli, 2 saat, o da 4. 6 saat fərq var, 6 saat 90 dərəcə eləyir. 3 dəfə kiçik olduğu üçün 30 dərəcəni də 2 saat. Neçə dəqiqə deyirsə, 2 saatinə 120 dəqiqədir. Sual 196. 40 dərəcə eniş üzrə 21-ci saat qurşağının şərq sərhədi ilə 2-ci saat qurşağının orta meridian arasında ən qısa məsafənin neçə kilometr olduğunu hesablayın. 24-dən 21 çıxanda eləyəcək neçə? 3-ü 15-ə vursaq 45, şərq sərhədi isə 37, tam 10.5, 2-ci saat qurşağının orta meridianı deyirsə neçəyə eləyir? 30, 67, tam 10.5-i vuracaq neçəyə? 85, tam 10.4-ə. Neçə kilometr olduğunu deyir. 85, tam 10.4 vurulsun, 67, tam 10.5. Deməli, cavabımız oldu. 5764.5 kilometr. Sual 197. Sxemə əsasən göstərilən ərazilər üçün verilmiş fikirlərdən hansılar doğru deyil? Həqiqi sahələr bərabərdir. Fərqli enişlərdə olduğu üçün səhv fikirdir. Bunu götürəcəyik. Cənab tropik ilə ekvator arasında yerləşirlər. Baxıq görə bu uyğun fikirdir. Sonra hər ikisinin qərbi ilə şərq arasında 20 dəqiqə vaxt fərqi var. 5 dərəcə, 5 dərəcə. Düzgün fikirdə şərq yarım kürəsində yerləşirlər. 170-160 bu səhv fikirdir. 197-də. Hər ikisində günəş ildə 2 dəfə zenitdə olur. Bu da doğru fikirdir. Cavabımız oldu 1 və 4. Sual 198. Yerli vaxtı ilə qurşaq vaxtı arasında fərqin daha az olduğu 3 coğrafi uzunluğu seçin. Baxa görə hansılar yaxındır? 15-ə bölünənlər. 1-i götürəcəyi, 3-ü götürəcəyi, sonra 4 daha yaxındır, 2 də 5-də yox olmaz, 2 olmayacaq, 1, 2 də buradan alacaq, 6 dərəcə qərb uzunluğunda çoxdur, 142 də olmayacaq, burada da daha çoxdur. Məcəlimiz oldu, 1, 3, 4, 198-də, 199-də. 20-ci və 2-ci saat qurşaqlarının qərb sərhədləri arasında vaxt fərqinin neçə saat olduğunu hesablayın. Deməli, 2-ci saat qurşağı deyirsə, 2-ci saat qurşağını varıq uzaq. Qərb sərhədi neçədir? 22.5-dir. 22.5 şərq uzunluğu. 4-4-ü vursa 15-ə 60. Onda qərb sərhədi 67.5. Neçə saat olduğundan 67.5 üstünə gələcək neçə? 22.5. 90 dərəcədir. 90 dərəcəndən 6 saatdir. 90 dərəcə bərabərdir 6 saatdir. Sual 200. 58 dərəcə şərq uzunluğuna yerləşən Aşqabad şəhəri ilə Bakı şəhəri arasında yerli vaxt fərqinin neçə dəqiqə olduğunu tapın.
Deməli 8 dərəcə var. 8 dərəcədən də eləyəcək 32 dəqiqə. Bunu da tapdıq. Sual 201. K və L məntəqədə şimal tropik xətti və Greenwich meridianı kəsişdiyi nöqtədən 500 km məsafədə yerləşirlər. Düzdür, 500 km məsafədə yerləşirlər. Onda olacaq. Bura olacaq. Lakin K məntəqəsi bu nöqtədən 45. Aha, 45. K və L. 45. L məntəqəsi 315 dərəcə azimutda yerləşir. L məntəqəsini K məntəqəsindən fərqləndirən əlamətləri müəyyən edin. Bakı şəhərindən daha uzaqda yerləşir. 201. Baxaq görək. 500 kilometrin. Nəsə dərəcədir? 11-ə bölsək, 45 dərəcə haradaysa düşür. Aralarında 45 dərəcə məsafə var. Deyir, Bakı şəhərindən daha uzaqda yer. Bakı da 50 dərəcə deyir. Bura haradaysa düşəcək? 20 dərəcəyə falan gəlib düşürdü onda. Məsəl üçün. Onda olur 201-də. 1 doğrudur. 21 mart tarixində günəş üfüqdə daha gec batır. Deməli, tez batardı yoxsa gec? Düzdür, gec batır burada. İkini də götürürük. Bakıdan uzaqda yerləşir, düzdür. Bax, bu yaxın yerləşir, bu uzaqdır. El məntəqəsində deyir. Şimal qütüb dairəsindən daha uzaqda yerləşir. Bu hər ikisi eyni olacaq. Yerli vaxtı daha geridir. 4 də düzgün olacaq, daha geridir. 180 dərəcə meridiana daha yaxın yerləşirdisə, baxaq görək, yerləşirmi? İkisi də eyni olduğundan fərqli alamətlərdir. İkisi də eyni dərəcədə yerləşir, 180 dərəcə meridiandan. Bu da olmaz. Qış gün dövmü gün görüntü alıq, günəş şüaları daha böyük buzaq altında düşür. Hər ikisindən də eyni düşəcək. Yəni, bu da oxşardı, bu da oxşardı. Deməli, yerli vaxtı daha geridir. Sonra günəş üfüqdə daha gec batar. Deməli, yerli vaxtı daha geridir. Günəş üfüqdə daha gec batır. Bakı şəhərindən uzaqda yerləşir. 1, 2, 4. 1, 2, 4. Sual 202. Üçüncü saat qurşağının Bakı şəhərinin ən yaxın sərhədi ilə neçə idi? Bakı ən yaxın sərhədi ilə 52,5 sərhədi ilə London şəhərinin yerləşdiyi saat qurşağının şərq sərhədi neçədir? 7,5. Ən qısa məsafənin 60 dərəcə paralel xətti üzrə neçə kilometr olduğunu hesablayın. 45 dərəcədir. 45 dərəcəni də deyir, 55-dən 10-8-ə var. Neçə kilometr olduğunu hesablayaq. 45 vurulsun, 55-dən 10-8. 2511 kilometr. Cavabımız oldu, 2511 kilometr. Sual 203. A və B məntəqədən müvafiq olaraq 4 dərəcə şərq uzunluğu burada yazılıbdır artıq. 4 dərəcə qərb uzunluğu və 9 dərəcə şərq uzunluğunda yerləşir. A məntəqəsinin yerləşdiyi saat qurşağının qərb, yəni 7,5 dərəcə qərb uzunluğu. B məntəqəsinin yerləşdiyi saat qurşağının isə şərq nöqtəsi 22,5-dir. Şərq sərhədi arasındakı yerli vaxt fərqi bu məntəqələr arasındakı yerli vaxt fərqindən nə qədər çoxdur? 13 dərəcən 52 dəqiqədir, 30 dərəcən də elədir 120 dəqiqə. 1 dərəcən 4 dəqiqəsə, 30 dərəcən də 120 dəqiqələr. Vaxt fərqi də 68 dəqiqədir. Amma cavabda 8 dəqiqə vermişdir. Sual 204. Doğru sıraları müəyyən edin. 204-də doğru sıraları istəyir. 158-i deməli, bölürsən 15-i neçə eləyir? 158 böl 15, 11. 11-in sadı uşaq, bax, 1 düzdür.
Sonra 111 dərəcə qərb uzunluğu 16-cı saat qurşağına düşür. 111 böl 15. Neçə düşür? 7, 105, 6 qaldı. Deməli, 2 səhvdir onda. 88 dərəcə şərq uzunluğu neçəyə düşür? 88-ə bölsün, 15-ə baxaq görək. 5 dəfə götürəndə 75, 12, 13. 6 düşür daha ən azı. 6. 24-dən də 6 çanı nəsə edir? 18. Bu, deməli, 6 qalmalıdır. Biz 24-dən çıxmalı deyirik. 6 eləməlidir. Bu da səhvdir. 2 dərəcə qərb uzunu 21 dərəcə 21-ci saat qurşağına düşməz. Bu da səhv fikirdir. 4-də getdi bu cümlədən sonra gəlir. 4 getdi. 98 dərəcə şərq uzunluğu 7-ci saat qurşağına düşür. Böləndə 8 qaldığı üçün düşəcək. 5 düzdür. 67 dərəcə qərb uzunluğu 20-ci saat qurşağındadır. 24-dən 4 sonu 20, 1, 5, 6 düzdür. 1, 5, 6. Sual 205. 23-cü saat qurşağının qərb sərhədi ilə 24-cü saat qurşağının şərq sərhədi arasında yerli vaxt fərqi neçə dəqiqə, neçə saat olduğunu hesablayın. 23-cü saat qurşağı 24-dən çıxsa 1-ci saat 15 qərb uzunluğu ilə 0. Deməli, qərb sərhədi neçədir? 22,5. Bunun şərq sərhədi 7,5. 30 dərəcən deyilir 2 saat. 2 saat vaxt fərqi var. Bugünkü sualların izahı bu qədər. Diqqətiniz üçün təşəkkürlər.